Bakıdakı ailə dramı Qazax məktəblərindən birində bıçaqlama düzü. Bu hadisələrdən sonra paytaxta itkin düşən qızcığazın axtarışlarının nəticəsi barədə xəbəri təqdim etmək olduqca çətindir. 10 gündür ki, ailəsi Məryəm axtarırdı. Bugün tapdılar. Bəli, tapdılar, amma nə yazıq ki, cansız bədənini. Rəşad Vəkilovun eşitdik. Biz qoyduqlar da, başqa yerdə harada ola bilər ki, bilmirəm, bəlkə başqa yerdə öldürüb deyə bilmərəm. Ancaq xaşıxanada gediblər, skorofomuşda gedib ora, məhəllədən zəng elədilər ki, burada 5-6 dənə maşın var, polislər doludur, 4 maşın elə buradan getdi. Paytaxtın Xəzər rayonunda 10 gün öncə itkin düşən az yaşlının meyidi tapılıb. 4 yaşlı Məryəm Hüseyninin cəsədi Mərdəkan qəsəbəsinin Qala kəndində yerləşən su quyularının birindən çıxarılıb. Mən səhərdən bu gəlib gedirdi, oğlumun yanı. Uşaq tanıyır onu da. Götürüb aparırdı hərdən. Deyirdi ki, uşaqlarım var evdə. Aparım onlardan oynasın. Kimdir o? Mehman. O mehman sizin nəyinizdir? Qonşu. Az yaşının atasının və nənəsinin iddialarına görə yanvarın 20-sində ailənin yaxın dostu Mehman, Məryəmi öz uşaqları ilə oynamaq adı ilə atasını alaraq aparıb, amma sonradan telefonunu söndürərək uşağı gizlədib. Uşağın meydi bugün Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsinin əməkdaşları və Fövqəladalar Nazirliyinin xilasedicileri tərəfindən quyudan tapılıb. Deyirəm ki, 10-14 yaşında, 15 yaşında saxladığı qadın var, 10 uşaqları olub, saxladığı qadın var. Uşaq getdi ayın 11-i ora. Uşağı bıraxmayıb qabağa ayın 10-u. 20-si. 20-si bıraxmayıblar. Meyvə zat da aldı, apardı. Bu uşaqsa? Uşağı, hə, yox, o öləndə. Deyib ki, evdə yoxdur da, gediblər gəzməyə. Yaşadığı qadınla. 20-si zəng elədim ki, Taliyyəyi evləndirirəm. Getir, gəl uşağı. Dedi, Zeymi xala, gedəcəyəm, yuxudan indi durmuşam. 20-si, 21-i zəng elədim, olmadı. 23-ü zəng elədim, gedirsən, dedi, yuxudan durmuşam, gedirəm uşağın dalıca. Yasamalda xalam qızı var, uşağı yoxdur, ona vermişəm saxlamağa. Dedim, ged, getir, gəl, mən uşağı evləndirəcəm. Gəlməyəndən sonra şey elədim, zəng elədim ona. Dedim, ay Mehman, haradasan? Dedi, Zeymi xala, 20 dəqiqə yanındayım, atamın qəbri üçün 20 dəqiqə, atasının yanında, yazıq atası, onun dərdindən öldü, tərsiz övladların dərdindən, ürəyi partladı, öldü. Dedi, 20 dəqiqə Zeymi xala uşağı çatdırar, 20 dəqiqədən sonra telefonları söndürdü, yox. Neçə gün idi? Qonşuda da qoyunları uğramışdı, 8 dənə birindən, 8 dənə birindən. O yetim, qoyunları da aparıb satmışdı, 1600 pul eləmişdi, iynə vuran da, mal vurub. Mənim oğlumu da 30 durub, mənim oğlumu da 30 durub, iğneyi yox ha, nə deyirlər, açıq deyirəm, qoy birisində şüyə. Məryəmin atası Talih Allahyarov isə deyir ki, Mehmana övladını saxlamaq üçün əmanət edib, bu hal isə dəfələrlə təkrarlanıb. Uşağı verilib ona, uşağı verilib ona. Bəs nəyə görə deyirdin uşağı? Bəs bu işlə, bəyə görəm, bən uşağı təşb edirəm anasız. Yedi ay yığından uşağı. Saxlamağa görə vermişdim. Ha, ged edim, bir həftə işləyib gəldim, üç gün işləyib gəldim, götürdüm. Hər dəfə hesab belə eləməmişdim. Baş prokurorluq da 4 yaşlı Məryəm Hüseyninin meyidinin Xəzər rayonu ərazisində tapılması ilə bağlı açıqlama yayıb. Yanvarın 31-i 2018-ci il təvəllüdlü Məryəm Hüseyninin meyidinin Xəzər rayonu ərazisində aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda qeyd edilən faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Hadisənin təfərrüatları ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Qeyd edək ki, hələlik faktla bağlı şübhəli şəxs qismində saxlanılan yoxdur. Rəşad Vəkilov, Namiq Ağayev, Space Xəbər. İşğaldan azad edilən ərazilərə bir dəfə səfər məhdudiyyəti ləğv edildi. Şuşa istiqamətində